Azərbaycan Respublikasının İqtisadiyyat və Sənaye Nazirliyi ilə Rusiya Federasiyasının Regional İnkişaf Nazirliyi arasında, Rusiyanın İnvestisiya Agentliyi ilə Asprom arasında qarşılıqlı anlaşma haqqında memorandumlar imzalanıb. Həmçinin Həştərxan Turizm Birliyi ilə Azərbaycan Turizm Assosiasiyası arasında və Ural Turizm Assosiasiyası ilə Azərbaycan Turizm Assosiasiyası arasında turizm sahəsində əməkdaşlıq barədə, Həştərxan Regional Kanalı ilə Azərbaycan Regional Televiziyası arasında sazişlər imzalanıb. Forum çərçivəsində Azərbaycanın və Rusiyanın bir sıra digər şirkətlər arasında da əməkdaşlığa dair sənədlər imzalanıb. Rusiya Federasiyasının Rostov vilayətinin İqtisadi İnkişaf Nazirliyi ilə Azərbaycanın Mətanət A şirkət arasında, Rusiyanın Agro Holding Star İstat şirkəti ilə Azərbaycanın CTC Holding şirkəti arasında, Dağıstan Ticaret Evi ilə Azərbaycanın Azex Fruit şirkəti arasında, Dağıstan Steklotara şirkəti ilə Azərbaycanın Azersun Holding şirkəti arasında əməkdaşlıq haqqında sazişlər, Dağıstanın Yugagro Holding şirkəti ilə Azərbaycanın Investment Group şirkəti arasında müqavilə imzalanıb. Bizim həmkarlarımız Rusiya Turizm Adaları bir qərar gəldik ki, bundan sonra da belə bir görüşləri tezliklə keçirdik və bundan sonra görüşlərdən savayı iki ölkə arasında müəyyən infrastrukturlar və fantiplər keçirdik. Gülşən Aslanova, İlham Əhmədov, Səhmət Məhmədov, Qəbələ.